sosial şəbəkələrdə cəmiyyət arasında geniş müzakirələrə səbəb olan video yayılıb. Videoda Şəhidlər xiyabanını ziyarət edən şəxs iddia edir ki, ona yaxınlaşan polis ondan tələb edib ki, ermənilər əleyhinə heç nə danışmasın. Bugün Mübariz İbrahimovun ölüm günüdür. Bu polis dəfərləri bizə yaxınlaşıblar. Bizə deyirlər ki, burada ermənilər haqqında pis söz danışmayın, kameraya çəkməyin. Bu, ictimai qaydalara ziddir. Bax, bu həmin ki, burada bax, bu polis dəfərləridir. Özəki rəsmi formadadırlar, geyimləri də var və biz bayraqlarla çəkilmək. Gəl bura. Biz bayraqlarla gəlmişik ziyarət eləməyə. Mübariz İbrahimovu da burada ziyarət eləyib gəlirik. Bunlar bizə deyir ki, siz burada ermənilərə qarşı pis söz danışmayın, ermənilərə qarşı narahatlıq, heç söz deməyin, bu ictimai asayişi pozmaq deməkdir. Bax, budur bizim Azərbaycan polisinin şücaəti, fəaliyyəti bundan ibarət. Canlı yayın, bax, sən adamın, sən burada komandisən, komandisən burada, mən sən idarə edirəm, sən mənə idarə edirəm, idarə edirəm, idarə edirəm, idarə edirəm, yavuş Mustafayev, deyir ki, sizin politiyi, bir dəqiqə, sizin politiyi gəlib mənə deyin ki, sən deyir Şəhidlər xiyabanda ermənilərə qarşı bir söz demə, sən politin deyil. Bəli. Əgər belə deyil. Hər kimdir, ona ütün söylədim. Bəli, gəlmişsiniz bura bayraqla. Ev yox, gəlmişsiniz. Burada bayraq qaldırmaq olmaz. Deyil, burada bayraq qaldırmaq olmaz. Amma ermənilərə qarşı burada pis söz danışmayın. Bax, elə bir sözlər deyirlər. Mən də bunu deyirəm. Mənim adım Yavuşdur. Familiyam Mustafayev. Naxçıvandan daxilən adını Mahmud istəmişəm. Ramil də məni qəşəng tanıyır. Ramilə deyin ki, Yavuş Mustafayev deyir ki, Erməni qohumlarını yığışdırsın burada. Çox sardır, sizinlə bizim rəqəm.